Salam, hər vaxtınız xeyir olsun. Efirdə günün nəbzidir. Dekabr ayının 7-sində Qubada daha bir asan xidmət mərkəzi öz işinə başladı. Biz bu barədə danışacağıq bugünkü proqramımızda studiyamızın qonaqları ilə. Qonaqları təqdim edirəm Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədr müavini Ülvi Mehdiyev, Abad Publik Hüquqi Şəxsin direktoru Rüfət Elçiyev, Azinex Müşahidə Şurasının sədri Rauf Həsənov. Sizi salamlayırıq və istərdik ki, söhbətə başlamazdan əvvəl həmin açılış mərasimində ölkə başçısı cənab İlham Əliyev və birinci xanım Mirvan Əliyevanın iştirakı olmuşdu və ölkə başçımızın həmin mərasimdə çox maraqlı məqamlara toxunmuşdu. Asan xidmətin fəaliyyəti ilə bağlı dəyərli tövsiyələr və fikirlər səsləndirmişdi. Həmin çıxışından bir hissəni sizinlə bərabər izləyək, daha sonra söhbətimizə başlayaq. Asan xidmət artıq 5 ildir ki, fəaliyyət göstərir. 5 il ərzində Azərbaycan xalqının rəğbətini qazana bilmişdir. Bu illər ərzində asan xidmət mərkəzlərinə 18 milyondan çox müraciət daxil olmuşdur və asan xidmətin fəaliyyətini bəyənmə əmsalı 100%-a yaxındır. Bu doğrudan da mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm ki, ictimai xidmətlər sahəsində böyük bir inqilabdır. Asan xidmət Azərbaycan brendidir, Azərbaycanın intellektual məhsuludur. O məhsul ki, bugün biz bu məhsulu xaricə ixrac edirik. Bir neçə ölkə asan xidmətlə maraqlanır. Bizim asan xidmət bir neçə ölkə ilə müvafiq sənədlər imzalayıbdır və artıq bir neçə ölkədə asan xidmət mərkəzləri yaradılır. Ülvəm, ölkədə yarandığı 5 il ərzində bu mərkəzlərə müraciət edənlərin sayı 18 milyonu keçib. Azərbaycan vətəndaşları 18 milyon dəfə bu quruma müraciət edərək heç bir maniyyə ilə, heç bir neqativ halla rastlaşmadan öz işlərini asanlıqla görə biliblər. Təsadüfi deyil ki, bu təşkilatın fəaliyyətinin bəyənilmə əmsalı 100%-ə yaxındır. Odur ki, dövlət başçısı növbəti dəfə bu halı ictimai xidmətlər sayəsində böyük bir inqilab adlandırdı. Biz istərdik ki, bütün bu uğurların təməlində ilk növbədə nə dayanır? Bu barədə danışaq. Doğru qeyd etdiyiniz kimi artıq 12-ci mərkəz fəaliyyətə başladı cənab prezidentin göstərişi əsasında Qubada. Asan xidmət mərkəzi 2012-ci ildə yaranıbdır və asan xidmət həqiqətən də dünya təcrübəsində olmayan bir yeni bir dövlət xidmətlərinin çatdırılması modeli oldu və bu modelin əsas ideyası təşəbbüsü cənab prezidentin özündən gəlibdir. Biz asan xidmətin əsasnaməsinə fikir versək, hansı ki cənab prezidentin fərmanı ilə təsdiq olubdur, orada konkret prinsiplər var. Bu o qurumun işləmək üçün əsas prinsiplər. Bunlar şəffaflıq, operativlik, nəzakətlik və məsuliyyətlik prinsipləridir. Əslində, asan xidmətin uğurunun əsas açarı da, uğurunun əsas səbəbi də bu prinsiplərə dönmədən əməl etməklə, cənab prezidentin qarşımıza qoyduğu vəzifəni icra etməklə bu uğura nail olunubdur. Ölkə başçımızın çıxışında bu məqamı da vurgulanmışdı dönünürə ki, biz hansı sahələrdə neqativ məqamlar müşahidə olunursa, məhz o sahələrin fəaliyyətini asan xidmətə həvalə edirik. Bəli, asan xidmət ilk yarananda vətəndaşlarımızın mütəmadi istifadə etdiyi dövlət xidmətləri burada göstərilməyə başladı. Yəni, kütləvi şəkildə gündəlik həyatları üçün lazım olan xidmətlər asan xidmətdə demək, həyata keçirilməyə başladı. Amma artıq zaman keçdikcə yeni sahələrin də asan xidmət tərəfindən vətəndaşlara çatdırılması üçün cənab prezidentin fərmanları oldu, göstərişləri oldu. Və nəticədə bu gün asan xidmətdə 10 dövlət orqanı tərəfindən 32 dövlət xidməti, ümumilikdə isə dövlət və özəl sektor tərəfindən burada 250-yə yaxın xidmət bir pəncərə prinsipi əsasında vətəndaşlarımıza çatdırılır. Yəni, bu nə deməkdir? Vətəndaş asan xidmət mərkəzindən daxil olur, eyni anda həm dövlət xidmətlərindən yararlanır, həm bank xidmətlərindən, həm sığorta xidmətlərindən, hüquqi yardım xidmətlərindən, tibb xidmətindən və s. yararlana bilir. Və bu da əlbəttə təsadüfü deyil ki, BMT tərəfindən 2015-ci ildə bu cür bir pəncərə prinsipi əsasında ictimai xidmətlərin çatdırılması nominasiyası üzrə asan xidmət birinci layiq görülübdür və üzv dövlətlərin hər birinə ictimai xidmətlərin çatdırılması sahəsində bu modelin tətbiqi tövsiyə olunub.
Və biz bilirik ki, asan xidmətin, yəni Azərbaycan brendi olan bu xidmətin təcrübəsindən artıq dünyanın bir çox ölkələri yararlanmaqdadır. Artıq Əfqanıstanda asan xidmət adı ilə təxmin elə eyni adda belə bir xidmət yaradılıb. Hansı ölkələrdən müraciət olunur bax, bu təcrübə mübadiləsi üçün? Ümumiyyətlə, 10 dövlətlə bizim qarşılıqlı anlaşma memorandumu imzalanıbdır. Əfqanıstanla, Montenegro ilə, İraqla bu yaxınlarda. Deməli, əsas anlaşma memorandumu məqsədi də asan xidmət təcrübəsinin, modelinin həmin dövlətlərdə tətbiqini, implementasiyasını həyata keçirməkdir. Və burada biz də asan xidmət olaraq həmin aidiyyəti dövlətlərin orqanlarına bu sahə ilə bağlı bir təcrübə mübadiləsi həyata keçiririk. Yəni, bizdə olan müsbət təcrübə eyni ilə həmin dövlət, o dövlətlərdə də deməli, tətbiq ilə bağlı. Asan xidmətin yenilikləri əlbəttə ki, bitmir. Müxtəlif dövlət qurumları ilə, qeyri-dövlət qurumları ilə özünün iş birliyini, əlaqələrini genişləndirməkdədir. Biz istərdik, Rauf müəllim, ilk olaraq Azinex ümumiyyətlə nədir? Fəaliyyəti ilə hansı sahələri əhatə edir? Bu barədə məlumat verərdiniz. Azinex yeni yaradılmış bir konsorsiyumdur. Bu, Azərbaycanda aparıcı olan 10 IT şirkətinin yaratdığı bir konsorsiyumdur və burada şirkətlərin adları lazımdırsa çəkə bilərəm. Bu, Bescom Group, Best Solution, Risk, Sinam, Ultra, Neuron, Golden Pay, İdrak və Asan İnnovasiyalar Mərkəzi və Cybernet şirkətidir. Və bu şirkətlər Azərbaycanda uzun müddət elektron həllərin tətbiqində bir çox işlər görmüşlər və asan xidmət də bu dəqiqə həmin elektron xidmətləri öz formatında tətbiq edir. Və elə məqsəd də ondan ibarətdir ki, bu asan formatı xaricə daşıyanda bu elektron xidmətləri tətbiq edən şirkətlər də asan xidmətin yanında olsun və bunun tətbiqində fəal iştirak etsinlər. Bundan başqa ikinci məqsəd də ki, Azərbaycan IT şirkətlərinin yetərincə innovativ məhsulları vardır və bu respublikamızda bir çox sahələrdə tətbiq olur, olsun ədliyyə, səhiyyə və digər sahələr, vergi sahəsi olsun, gömrük olsun. Və bu məhsulların xarici ölkələrdə tətbiq edilməsi Azərbaycan şirkətlərinin xaricdə bu işlərdə aktiv iştirak etməsi üçün zəmin yaratmaqdır. Və biz istərdik ki, növbəti sualımıza Ülfət müəllim sizə ünvanlayaq. Asan Abad layihəsi ilə bağlı bu da yeniliklərdən biridir və məhz Qubada yaranan bu Asan Abad mərkəzinin biz istərdik ki, fəaliyyəti ilə bağlı ilkin olaraq məlumat verəsiniz. Təşəkkür edirəm. Qubada açılmış Abad mərkəzi artıq 3-cü Abad mərkəzidir. Bildiyinizə görə Abad ümumiyyətlə ailə biznesinə asan dəstək anlamına gələn bir abbreviaturadır və cənab prezidentin 23 sentyabr 2016-cı il tarixli fərmanına əsasən yaradılmışdır. Yarandığı müddətdə ilk Abad mərkəzi Masallıda, ikinci Abad mərkəzimiz Balakəndə və bu adını qeyd etdiyiniz üçüncü Abad mərkəzi isə Qubada açılmışdır. Ümumiyyətlə, Abad Publik Hüquqşəsinin yaradılması çox vaxtında və düşünülmüş bir addım idi cənab prezident tərəfindən. Ümumiyyətlə, bugün post-neft dövründə yaşayırıq və İxrac yönümlü yeni biznes layihələrinə dəstək verən layihələrin həyata keçirilməsinin əsl vaxtıdır. Bildiyiniz kimi, Ulu Öndər Heydər Əliyev tərəfindən başlanılan dərin iqtisadi islahatlar siyasəti cənab prezident tərəfindən uğurla davam etdirilir və mən deyərdim ki, hər gün Azərbaycan Respublikasının qanunvericiliyi təkmilləşdirilir, yoxlamaların sayı minimuma endirilir. Müəyyən güzəşlər tətbiq olunur həm vergi sahəsində, həm gömrük sahəsində. İmtiyazlar, yəni prosedurların sadələşdirilməsi, bütün bu prosedurların bir pəncərə prinsipi ilə tətbiqi, yəni münbit biznes mühiti yaradır. Və burada ABAD kimi qurumlar, o cümlədən ABAD, dəstək göstərir ki, biznesə başlanma əslində necə asan bir işdir. Yəni, əslində münbit bir şərait var. Yalnız bəzi insanlar münbit şəraitdən istifadəyə bir o qədər can atmırlar. Ona görə də ABAD gəlir, onların əlindən tutur, daim onların yanında olur.
Ümumiyyətlə, maraq hansı səviyyədədir və hal-hazırda neçə maraq ailə ilə işləyirsiniz? Maraq çox böyük səviyyədədir. Hal-hazırda 170 sahibkar bizim ətrafımızda toplaşıb. Onu xüsusilə qeyd etmək istəyirəm ki, 140 bu 170 sahibkarın 147-si ancaq ABAD-ın fəaliyyəti nəticəsində meydana gəlmişdi. Yəni, onlar əvvəl də müəyyən fəaliyyətlə məşğul olurdular. Yalnız bizim fəaliyyətin nəticəsi olaraq sahibkarlıq subyektinə çevrilmişlər. Biz əsasən iki istiqamətdə fəaliyyət göstəririk. Dekorativ tətbiqi xalq sənətkarlığı üzrə işləyən insanlara dəstək göstəririk və kənd təsərrüfatı üzrə işləyən insanları. Amma bu, təbii ki, bizi heç bir çərçivəyə salmır. Sadəcə olaraq bir pilot layihə olaraq əvvəl bu iki istiqamətdən başlamışıq. Hal-hazırda 5 sərgi satış mərkəzində biz abadçılarımızın mallarını satışa çıxardırıq. Bunlara İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğundakı mağazamızdır. Heydər Əliyev adına Beynəlxalq Havalimanındakı sərgi satış mərkəzidir. Bakı Dəmir Yolu Vağzalında, Milli Gimnastika Arenasında və Şamaxının Dəmirçi kəndində fəaliyyət göstərir. Bununla yanaşı, bildiyiniz kimi, ən böyük supermarketlər şəbəkəsi olan Bravoda da bizim məhsullarımız təqdim olunmaqdadır. Ümumiyyəm, növbəti Asan mərkəzinin yaradılması ilə də bağlı artıq fikirlər səsləndirilir. Əlbəttə ki, istək də var, tələblər də var. Hansı bölgədə açılması nəzərdə tutulub? Bəli, Asan Xidmət Mərkəzinin ümumiyyətlə ölkənin bütün regionlarının əhatə etməsi ilə bağlı qarşıda böyük bir vəzifə var, cənab prezident tərəfindən qoyulmuş. Bilirsiniz, Quba artıq 12-ci mərkəz oldu və bütün Quba, Xaçmaz, Qusar və Şabran rayonunun ümumiyyətlə ümumilikdə 500 minə yaxın əhalisinə xidmət göstərəcəkdir. Gələn il 2018-ci ildə Mingəçevir, Şəki və İmişli deməli, şəhərlərində regional Asan Xidmət Mərkəzləri açılacaqdır, fəaliyyətə başlayacaqdır. Və bundan əlavə isə Tovuzda, Ağcabədidə, Kürdəmirdə, Şamaxıda və Cəlilabadda yeni Asan Xidmət Mərkəzlərinin açılması nəzərdə tutulur. Və mərkəzlərin olmadığı yerlərdə biz bilirik ki, Asan Xidmətin xüsusi avtobusları və Asan Xidmət qatarı da fəaliyyət göstərir. Bir qədər əvvəl vurğuladıq ki, Asan Xidmətə olunan müraciətlərin sayı 18 milyonu aşıb. Bəs bu yükün nə qədəri həmin o avtobusların və qatarın üzərinə düşür? 18.500.000-dən artıq yuxarıdır müraciət və Asana müraciət edən unikal vətəndaşın sayı isə 5 milyona yaxındır. Yəni, 5 milyon vətəndaş 18.500.000 müraciət əsasında xidmət alıbdır. Və əhalimiz də bilirsiniz 10 milyona yaxındır. Onların təxmin elə 5 milyona yaxını hüquq və fəaliyyət qabiliyyətli şəxslərdir. Yəni 16 yaşından yuxarı şəxslərdir. Və bunu əsas götürsə deyə bilərik ki, Azərbaycanın demək olar ki, hər bir vətəndaşı asan xidmətdən yararlanıbdır. Və əlbəttə bilirsiniz, qısa bir 5 il ərzindədir asan xidmət fəaliyyətdədir. Və bütün ölkəni eyni vaxtda əhatə etmək mümkün deyil fiziki cəhətdən. Ona görə də harada ki, asan xidmət mərkəzi yoxdur, orada bizim səyyar asan fəaliyyətə göstərib. 10 deməli, xüsusi təyinatlı, xüsusi avadanlıqlarla təchiz olmuş avtobus deməli, bütün rayonlar üzrə deməli, fəaliyyət göstəriblər və 2 milyona yaxın deməli, müraciət sırf səyyar asan xidmət vasitəsilə xidmət göstərilibdir. Yəni 18 milyon yarımlıq müraciətin 2 milyona yaxın müraciəti səyyar asan xidmət tərəfindən həyata keçirilibdir. Bu da bir göstəricidir. Vətəndaşlarımız ümumiyyətlə biz hansı regiona gediriksə səyyar asan, qabaqca həmin rayonda elan olunur və vətəndaşlar səbirsizliklə gözləyirlər ki, səyyar asan avtobusları gəlsin və onlara xidmət göstərilsin. Ötən il isə artıq səyyar qatar işə düşdü. Və Azərbaycanın bilirsiniz geniş dəmir yol şəbəkəsi var, bütün regionun əksər rayonlarını əhatə edən və həmin şəbəkə üzrə, xətt üzrə yerləşən rayonlarda səyyar qatar vasitəsilə xidmətlər göstərilir. Səyyar qatar və səyyar asan ikisi bir yerdə 2 milyona yaxın vətəndaş müraciətini əsasında xidmət göstəribdir. Və yeri gəlmişkən biz vurğulayaq ki, asan xidmət mərkəzlərinin regionlarda yerləşən həmin bu mərkəzlər infrastruktur baxımından heç də paytaxtımızda olan mərkəzlərdən geri qalmır. Əksinə daha paytaxtımızda olan mərkəzlərdən daha genişdir və burada diqqət yetirirsinizsə, regionlarda asan həyat kompleksləri salınır. Bəli. Yəni, burada təkcə dövlət xidmətinin çatdırıldığı inzibati binadan ibarət deyil.
burada həmin hansı rayonda yerləşirsə, o rayon üçün indiyədək mövcud olmayan yeni bir infrastruktur yaradılır. Kinoteatr yaradılıbdır. Hətta onların istirahətini təmin edəcək mərkəzlər. İstirahət yeri yaradılıbdır həm uşaqlar üçün, həm böyüklər üçün. İndi bizim Quba kompleksində ayrıca bir abad məktəbi yaradılıbdır. Bunda çox böyük əhəmiyyəti var. Siz bilirsiniz, bizdə regionlarda müəyyən sənətkarlıq var ki, indi Rüfət müəllim də daha geniş qeyd edə bilər. Onlar nəsildən nəslə ötürülən bir peşələr var. Hansı ki, o peşə artıq unudulmaq üzrədir. Həmin bu abad məktəbində o qədim bizim milli adət-ənənələrə uyğun xas olan o peşələrlə bağlı təlimlər keçiriləcəkdir. Toxumaçılıqdır, xalçaçılıqdır, o oyma işləridir və s. Bu cür sənətkarlıq işləri var ki, həmin məktəb vasitəsilə gənc nəslə, bunun həvəsində olan gənclərə deməli, kurslar, treninglər keçiriləcəkdir. Yəni, rayonda kompleks şəklində deməli, tikilir. Azda da belə deyə, asan həyat qoyulur. Yəni, bir kompleksdə vətəndaş həm istirahat edə bilir, həm müəyyən peşəyə, ixtisasına bağlı təlimlərə, kurslara cəlb edilir, həm də dövlətin xidmətlərindən asanlıqla istifadə edir. Rabim əm, Azərbaycan dünya bazarına hansı IT məhsullarını təqdim edir və ümumiyyətlə, bu bazarlarda rəqabətə davamlılığı hansı səviyyədədir? Azərbaycan şirkətləri 10 illərdir artıq fəaliyyət göstərir. Məsələn, 20 yaşından çox olan şirkətlər var Azərbaycan bazarında və sözsüz ki, bu illər nəticəsində bir çox innovativ məhsullar yaradılmışdır və Azərbaycanın özündə bir çox illərdə özəl və dövlət sektorunda tətbiq edilmişdir. Bu yaxınlarda, məsələn, rəqabətə davamlılığa gəldikdə deyə bilərik ki, səviyyə yetərincə rəqabətə dözümlü bir məhsullar vardır. Məsələn, keçən ayda Azərbaycan Ədliyyə Nazirliyi Şotlandiyada, Edinburgh şəhərində Crystal Scale, deməli, kristal tərəzi mükafatına layiq görüldü. Və bu, Avropada 37 layihə arasında deməli, seçilmiş, mükafat alan bir nəticə idi. Və fəxrlə deyə bilərik ki, burada bizim şirkətində müəyyən qədər əməyi vardır, bizim məhsulun və məhz o innovativlik və müasirlik bir daha göstərir ki, biz bu məhsulları başqa ölkələrdə də tətbiq edə bilərik. Və eyni deyə bilərdim ki, Azərbaycan şirkətlərinin, bu konsorsiuma daxil olan şirkətlərinin ən azı 20-dən çox ölkədə tətbiqləri vardır. Və bu yeganədə olsun Qırğızstan, olsun Tacikistan, olsun Gürcüstan və var xarici ərəb ölkələrində innovativ həllər tətbiq edilir. Bu yaranan konsorsium bir əsas məqsədi bu pərakəndəliyi aradan qaldırıb daha şirkətlər bir yerdə daha çox innovativ məhsul xaricə ixrac edə bilərlər və burada biz dövlət dəstəyini hiss edirik və artıq onlarla səfirliklərlə görüşlər keçirilmişdir. Biz Marakeşdə də İnan müəllimlə bir yerdə olan tədbirdə iştirak etdik. Və biz Qazaxıstan, Orta Asiyada olan Özbəkistan, Afrika, Belarusiya və başqa ölkələrdə olan bizim İndoneziya olan səfirlərimizlə görüşmüşük və hər yerdə səfirlər tərəfindən müsbət müsbət rəyləri görmüşük və onlar belə bizə deyirlər ki, gəlin, yəni biz sizə dəstək verəcəyik və doğrudan bu çox vacibdir və şirkətlər də ürəklə gedirlər və demək istərdim ki, məhz bu görüşlərin nəticəsində, məsələn, bizim şirkət qərara gəldi ki, bu ay biz Özbəkistanda öz təmsilçiliyimiz, öz şirkətimizi qururuq və bu daha, deməli, daha rahat səmin yaradacaq ki, Azərbaycan texnologiyalarının və Azərbaycan xidmət səviyyəsinin xaricə ekspertı təşkil edilsin. Yeri gəlmişkən, bugünlərdə paytaxtımızda keçirilən Bakutel 2017 sərgisində də Azinex öz məhsullarını təqdim etdi. Maraq hansı səviyyədə idi? Əlbəttə, maraq var idi. Bu ilk idi və hamı yaxınlaşdı, Azinex nədir, kimdir və əlbəttə ki, orada görünürdü ki, hansı şirkətlər daxildir konsorsiuma. Və daha çox burada tanışlıq xarakteri daşıyırdı, amma artıq orada xarici ölkələrdən də yaxınlaşmalar vardı. Çünki
Burada təkcə proqram məhsullarından söhbət getmir. Burada ekspertizadan söhbət gedir. Burada olan mütəxəssislərdən söhbət gedir və artıq Azərbaycanda müəyyən qədər bu potensial vardır və hətta bizim şirkətə xarici şirkətlərdən müraciətlər olur ki, başqa bir ölkədə müəyyən bir xidmətlərin göstərilməsində müqavilələr imzalama və bizdə olan ekspertizanı orada tətbiq etməyə. Və ona görə biz yetərincə pozitiv yaxınlaşırıq ki, nəticədə yaxın zamanlarda olmalıdır. Əlavə etmək istəyirəm. Buyurun. Bilirsiniz ki, Asan Xidmət özü vətəndaşlara xidmət və sosial innovasiyalar dövlət agentliyinin tərkibində fəaliyyət göstərir. Və bu dövlət agentliyinin bir fəaliyyət istiqaməti Asan Xidmət mərkəzləridirsə, digəri dövlət xidmətləri sayəsində müasir innovasiyaların, informasiya texnologiyalarının tətbiqidir. Və biz Asan Xidmət mərkəzlərində vətəndaşlarımızın müraciət etdiyi o xidmətlər, xüsusən də elektron xidmətlər, yəni xidmətlərə tətbiq etdiyimiz bütün innovasiyalar və ölkəyə təqdim etdiyimiz bütün innovativ layihələrin hər biri yerli Azərbaycan şirkətlərinin yerli EKT innovativ məhsullarıdır. Yəni və biz gördük ki, həqiqətən Azərbaycanda böyük intellektual məhsulların bir potensialı var ki, hansı ki, bunu biz həm Azərbaycanda tətbiq edə bilirik, həm də ixrac edə bilərik. Bununla əlaqədar da Rauf müəllim və digər 10 şirkət rəhbərlə görüş keçirildi və agentliyin təşəbbüsü ilə belə bir konsorsium yaradıldı ki, məqsəd nədən ibarətdir? Siz bilirsiniz, bugün əvvəlcə qeyd etdik, bir sıra dövlətlər var ki, asan xidmət modelini, təcrübəsini öz ölkələrində tətbiq etmək istəyirlər. Amma asan xidmət fiziki olaraq binadan ibarət deyil. Asan xidmətin modelini eynilə tətbiq etmək üçün asanda tətbiq olunan innovasiyaları da götürmək lazımdır. Və bu innovasiyalar da həmin bizim yerli IT şirkətlərin məhsullarıdır. Və biz hansı ölkəyə gediriksə, asan xidmət modeli ilə paralel bu Azinnes konsorsiumuna daxil olan şirkətlərin IT məhsullarını da təklif edirik həmin dövlətlərə. Ki bizim məhsulları onlar deməli ala bilərlər, bizim IT xidmətlərindən yararlana bilərlər. Və bu çox uğurlu da nəticələnir. Bunun bir sıra səbəbləri var. Onun birini mən qeyd etmək istərdim. Bu da Azərbaycanın apardığı dövlət siyasətinin bir nəticəsidir. Yəni bizim əldə etdiyimiz bu uğur. Nədir bununla ibarət? Nədən ibarətdir bu? Bir sıra ölkələr var ki, IT məhsullara, IT xidmətlərə biraz şübhə ilə yanaşırlar. Əgər o IT məhsulun mənsub olduğu ölkə ilə qarşılıqlı əlaqələr, siyasət onların həmin ölkəyə məxsus şirkətdən hansısa bir IT məhsulun alınmasına mane törədir. Amma Azərbaycanın apardığı uğurlu xarici siyasət bizə əlverişli bazarda, dünya IT bazarında o imkanı yaradır ki, Azərbaycanla hamı dost ölkədir. Azərbaycan hansısa məhsulunu, hansısa xidmətini ixrac etdikdə əlavə siyasi şərtlər irəli sürmür və çox rahatlıqla dünya ölkələri, xüsusilə də Orta Asiya və Afrika ölkələri, yeni-yeni IT infrastrukturu formalaşmış ölkələr Azərbaycanın IT məhsullarını, innovasiyalarını qəbul etməkdən çəkinmirlər. Və biz də harada asan xidmət modelinin tətbiqi ilə bağlı hansı dövlətlərə səfər olunursa, paralel bizim IT məhsullarımız da həmin dövlətlərə təklif olunur. Və konsorsiumda artıq qısa müddətdə, Rauf müəllim də qeyd etdiyi kimi, bir sıra ölkədə artıq nümayəndəliklərini açır. Hansı ki, o nümayəndəlik həmin dövlətdə yerli IT bazarını araşdırır, danışıqlar aparır və konsorsiumun daxil olan 10 şirkətin məhsullarını orada deməli, market edir. Əlavə eləmək istəyərdim. Müəllim dediklərinə, hətta bu görüşlər biz yəqin ki, bir 15-17 görüş keçirmişik müxtəlif səfirliklərlə. Maraqlı bir tendensiya vardır ki, bir çox bu Orta Asiya ölkələri olsun, Afrika ölkələri olsun, Azərbaycanla daha böyük həvəslə işləməyə hazırdırlar ki, nəinki belə deyək, Rusiya ilə, Amerika ilə böyük şirkətlərdən. Çünki Azərbaycan hakimiyyəti balanslaşmış siyasəti həyata keçirir və Azərbaycana inam daha böyükdür bazarda və ona görə də bizim üçün biz rahatlıq hiss edirik bu danışıqlarda ki və ona görə bizdə ümid daha çoxdur ki, bu danışıqlar ona gətirib ki, biz nailiyyətlər yəni qısa müddətdə olacaq.
Bəli. Rüfət müəllim, yeri gəlmişkən bazarların öyrənilməsindən ümumən bəhs elədi. Bəs ABAD layihəsi vətəndaşlara daxili bazarın öyrənilməsində nə kimi köməklik göstərir? Siz qeyd etdiyiniz ABAD-ın göstərdiyi xidmətlərdən biridir. Ümumiyyətlə, biraz əvvələ qayıdaraq qeyd etmək istəyirəm ki, xarici ölkələrin statistikasına da baxsaq, ümumi daxili məhsulun 70%-ə qədəri kiçik və orta sahibkarlığın payına düşür. Və ona görə də ABAD-ın fəaliyyəti nəticəsində bu kiçik və orta sahibkarlıq sinifinin artırılması istiqamətində fəaliyyətimizi cəmləmişik. Bu günləri ilk addımlarını atan, sahibkarlıq istiqamətində ilk addımlarını atan insanlar gələcəkdə niyə də yeni bir transmilli korporasiyaya çevrilməsinlər? ABAD onlara hansı xidmətləri göstərir? Əvvəldən başlasam, müraciət daxil olur, müraciətlər ABAD tərəfindən emal edilir. Emal nəticəsində potensialı olan ABAD-çılar müəyyən edilir. Onların potensialları araşdırılır, baxılır, təhlillər aparılır. Onların ehtiyacları müəyyən edilir. Ehtiyaclar müəyyən edildikdən sonra investorlara və donorlara müraciət edilir. Ehtiyaclar ödənilir. Marketing bazar araşdırmaları aparılır. Onların məhsulları brendləşdirilir, dizaynlar hazırlanır. Sonra artıq məhsul hazırlanır. Məhsul bir pəncərə prinsipi əsasında müvafiq dövlət orqanlarına təqdim edilməklə, bir pəncərə prinsipi ilə bütün lazımi sertifikatlarla təmin edildikdən sonra daşınır və satışı həyata keçirilir. Bir maraqlı tərəf ondan ibarətdir ki, bütün bu proses boyu hüquqi yardım və maliyyə mühasibat xidmətləri də göstərilir. Yəni, ilk addımları atan, yenə deyirəm, sahibkarlar artıq vergilərin ödənilməsi prosedurlarında, dövlət sosial müdafiə orqanları ilə olan münasibətlərdə, digər dövlət orqanlarında münasibətdə ABAD daim yanlarında olar və bütün bu proses tam olaraq ödənişsizdir. Yəni, burada zəruri dövlət rüsumları və laborator analizlərə çəkilən xərclər istisna olmaqla tam ödənişsizdir. ABAD göstərdiyi xidmətlərə görə xidmət haqlarını ancaq son məqamda malın faktiki satışı baş tutduqdan sonra əldə edə bilir. Və bu da iki tərəfli bütün ABAD-çılarımızla imzalanmış müqavilələr əsasında həyata keçirilir. Yəni, gəlir bir qayda olaraq, yəni kiçik bir hissəsi ABAD-a çatır öz xidmətlərinə görə, digər əsas hissəsi isə ABAD-çılara qaytarılır. Yeri gəlmişkən bir qədər əvvəl Ülvi müəllim vurguladı, bu bölgələrimizdə mövcud olan sənətkarlıq məktəbləri var, ailə sənətkarlığı mövcuddur, bilirik ki, və yaxud da kiçik ailə təsərrüfatları var ki, onların davamlı olması üçün ABAD hansı maarifləndirmə işini aparır? Ümumiyyətlə, əvvəl də qeyd etdiyim kimi, ABAD-ın əsas bugünkü fəaliyyət istiqamətindən biri də dekorativ tətbiqi xalq sənətkarlığıdır. Və ümumiyyətlə, sənət Azərbaycanda daim inkişaf etmiş bir istiqamət olub və ABAD da bunun davamlı olmasına, yaşaması istiqamətində müvafiq tədbirlər görür. Burada onun təbii ki, tədris edilməsi heç də az önəmli deyil və Ülvi müəllim də qeyd etdiyi kimi Qubada bizim ilk ABAD mərkəzimiz fəaliyyətə başlamışdır ki, orada bir sıra sənətkarlıq sahələri tədris ediləcəkdir. Amma bu da kifayət etmir, çünki əgər bir sahə gəlir gətirmirsə, o inkişaf edə bilməz. Çünki bir sənət işi ilə məşğul olan insanın övladı baxandakı, yəni həyat səviyyələri elə də yüksək deyil, təbii ki, o işin dalıcı gedməyəcək. Və ona görə də ABAD-ın əsas, mən düşünürəm ki, fəaliyyəti ondan ibarətdir ki, onlara vəsait qazandırsın. Və ona görə də mən bundan əvvəl qeyd etdiyim sərgi satış mərkəzləri vasitəsilə biz onların satışını təşkil edirik və bazar araşdırmaları da burada heç də az önəmli deyil, dizayn işləri. Niyə görə? Bazar araşdırmaları aparıldıqdan sonra biz ABAD-çılarımıza, sənətkarlarımıza yönəldirik. Deyirik ki, hansı formada əşyalara daha üstünlük versinlər, hansı dizaynda onları hazırlasınlar və satışlarını artıra bilsinlər. Sizə bir-iki rəqəmini diqqətinizə çatdırmaq istəyərdim. Mart ayının ortasından biz fəaliyyətə başlamışıq. Sırf faktiki satışlarımız baş tutub. Və bu müddət ərzində 300 mindən artıq dövriyə olmuşdur ki, bunun da 220 mini ABAD-çıların, yəni sənətkarların və
sayıları bir o qədər çox olmayan, amma Rus siyahıda olan kənd təsərrüfatı məhsullarının istehsalçısı olan abadçıların bank hesablarının köçürülməsi təmin edilmişdi. Təşəkkür edirik. Ümumiyyəm, eyni zamanda maliyyə xidmətlərinin one-stop-shop prinsipi ilə təqdim edilməsi üçün asan finans elektron portalının yaradılması nəzərdə tutulub. Bu portal hansı əməliyyatların həyata keçirilməsi üçün yaradılması zəruriyyət doğurur? Quba Asan Xidmət Mərkəzinin açılışında bir sıra innovativ layihələr təqdim olundu. Onun tapışırığı ilə həyata keçirilməsi olan layihələrdən biri də budur, Asan Finance. Bu, əsasən bank xidmətlərinin vətəndaşlara elektron qaydada çatdırılmasını təmin edən bir sistemdir. Hansı ki, burada həm vətəndaşlarımız daha asan, rahat operativ xidmət ala biləcəklər, həm də banklarımız daha rahat xidmət göstərə biləcəklər. Burada məqsəd nədir? Portala vətəndaşlar bank xidməti üçün, konkret olaraq kreditin alınması üçün, hesab açılması üçün, deyək ki, pul köçürülməsi üçün bank xidmətlərindən yararlanırlar. Və həmin zaman bank müəyyən vətəndaşlar müəyyən sənədlər tələb edir. O sənədlərin də böyük əksəriyyəti Azərbaycanın dövlət informasiya sistemlərində mövcuddur. Və bu sistem imkan verir ki, vətəndaş banka portal vasitəsilə müraciət etdikdə bankın tələb etdiyi sənədləri sistem aidiyyəti informasiya sistemlərindən vətəndaş haqqında olan məlumatları çəkərək banka təqdim etsin. Yəni, bank şəxsiyyət vəsiqəsi haqqında məlumatlardır, işindən arayışdır, deyək ki, kreditin olub-olmaması ilə bağlıdır, əmlak vəziyyəti ilə bağlı arayışlardır və s. Bunu bank artıq portal vasitəsilə daha mötəbər mənbədən ala biləcəkdir. Vətəndaş isə həmin sənədləri ayrı-ayrı qurumlardan deyil, elektron qaydada göndərə biləcəkdir. Burada vətəndaş vaxt itkisindən əlavə vaxt itkisindən olmur, əlavə xərclər ödəmir və nəticədə elektron xidmət ala bilir. Eyni zamanda banklar da əlavə araşdırma aparmadan sistemdən gələn dövlətin onlara verdiyi bu mötəbər sənədlər əsasında qərar verə bilirlər. Bu vətəndaşa xidmət göstərmək olar ya olmaz. Eyni zamanda bir qədər əvvəl biz vurguladıq, ölkə başçısı çıxışında harada nöqsanlar, çatışmazlıqlar var, asan bu məsələnin həllində ön cəbhədədir deyə vurgulamışdı. Bu sahələrdən biri də qanunsuz məşğulluqdur ki, biz bilirik, asan xidmət bununla bağlı da yeni bir sistem yaradıb və bir çox vətəndaşlar özləri qanunsuz məşğulluqla özlərinə ziyan vurduğunun bəlkə fərqində deyildilər. Bu sistemin mahiyyəti nədən ibarətdir? 18 aprel tarixində Cənab Prezidentin fərmanı oldu. Yalnız Bakı şəhərində tikilməkdə olan çox mənzilli yaşayış binalarında qeyri-legal əməklə mübarizə ilə bağlı yeni bir mexanizmin yaradılması. Bu mexanizm nədən ibarətdir? Cənab Prezidentin tapşırığına uyğun olaraq qısa müddətdə bir elektron sistem yaradıldı, monitoring sistemi yaradıldı və orada Bakı şəhərində tikilən bütün obyektlər, o obyektlərin sifarişçiləri, padratçıları və həmin o padratçıların nə qədər işçisi var o işi görmək üçün, bütün bu informasiyalar həmin monitoring sistemində inteqrasiya olunubdur. Və bir statistik rəqəmlərə diqqətinizi yönəldim ki, hal-hazırda sırf bu segmentdə, yəni Bakı şəhərində çox mənzili yaşayış binaları üzrə əmək müqavilələri sayı 13 mindən bir qədər artıqdır. Və 13 minin 8 minə yaxın hissəsi Cənab Prezidentin fərmanından sonra bağlanıbdır müqavilələr. Yəni 18 aprelə qədər Bakı şəhərində 200-ə yaxın bina tikilirdi və 5000 civarında əmək müqaviləsi var idi. 18 aprel Cənab Prezidentin fərmanından sonra və bizim yeni monitoring sistemi işə düşdü və monitoringlər aparılmağa başladı tikintilərdə. Bu vaxta qədər 8000-dən yuxarı müqavilələr imzalandı. Bunların bəziləri monitoring zamanı aşkar olunmuş müqaviləsiz işləyən şəxslərdir ki, sonradan onlar məcburən müqavilə imzalatdırılıbdır. Bəziləri isə artıq belə bir sistemin mövcudluğunu bildiyindən, belə bir monitoring aparılmasını bildiyindən, heç monitoring yoxlama aparılmadan artıq müqavilələr bağlayıb işə başlayıblar. Ümumilikdə 32% müqavilələr, hansı ki bu vaxta qədər olmayıbdır, onun bağlanmasına nail olunubdur. Və burada da yenə aidiyyatı üzrə Əmək Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin, Vergilər Nazirliyinin aidiyyatı informasiya sistemlərinin inteqrasiyası əsasında onların dəstəyi ilə belə bir sistemi yarada bildik və hal-hazırda da bu davam edir.
bu monitorinqlər davam edir. İlin yekunları ilə bağlı isə əlavə olaraq biz vətəndaşlarımıza məlumat verəcəyik. Onu da qeyd edim ki, hər bir monitorinqin nəticəsinə uyğun olaraq biz deməli baş prokurorluğa və Əmək və Əhali Sosial Müdafiə Nazirliyinə aidiyyət üzrə məlumatları göndəririk. Çünki bəzən qanunvericiliyimizə görə ondan artıq müqaviləsiz işçi varsa, həmin şirkət barəsində, onun vəzifəli şəxsləri barəsində cinayət işi başlanılır. Ona qədər olan hissəsi isə inzibati cərimə tətbiq olunur. Həmin bu sanksiyaların tətbiqi üçün monitorinqdə aşkar olunan bütün nöqsanlar aidiyyəti üzrə qurumlara göndərilir. Və biz bilirik ki, Azərbaycan vətəndaşları üçün xarici ölkələrə səfər vizalarının alınmasına, elektron müraciətlərin təmin olunması üçün asan viza sistemi də yaradılıb. Bu ilin yanvarından bəri 260 min elektron viza verilib və bu ötən ilə müqayisədə 5 dəfə çoxdur. Viza sahəsində hansı təkmilləşdirmə işlərinin görülməsi nəzərdə tutulub, eyni zamanda maraqlı idi. Azərbaycan vətəndaşlarının da xarici ölkə səfirliklərindən viza alması prosedurları həyata keçirilməsi nəzərdə tutulubmu? Bəli, asan viza sistemi ötən il Cənab Prezident tapşırığı ilə deməli, yaradılmasına başlanıldı və bu ilin yanvarından fəaliyyətə başladı, qeyd etdiyiniz kimi. Asan viza deməli, bu il ümumi verilmiş vizaların, Azərbaycan dövləti adından verilmiş ümumi vizaların 35% elektron vizadır. Yəni, asan viza tərəfindən verilən vizalardır. Ötən il verilmiş elektron vizalardan isə 5 dəfə çoxdur. Yəni, ötən il 50 min elektron viza verilmişdir, bu il isə 260 min deməli, viza verilibdir. Və bu, əlbəttə bilirsiniz, asan xidmət vətəndaş məmnuniyyətinə əsaslanan bir xidmətdir. Və biz çalışırıq ki, vətəndaş məmnunluğu təmin olunsun bizim xidmətlərdə. Asan viza isə, belə deyək, əcnəblərin məmnunluğuna, əcnəbi məmnuniyyətə əsas götürülübdir. Və biz yeni bir konsepsiya işlənib hazırlandır asan viza ilə bağlı ki, bu sistemdən bizim vətəndaşlar da yararlana bilsin. Bilirsin, bugün bizim vətəndaşlarımız xarici ölkələrə səfər etmək üçün, viza əldə etmək üçün səfirliyə müraciət edir və səfirliyin ən qədər tələb etdiyi sənədlər var. Hansı ki, o sənədləri yığmaq, səfir toplamaq və səfirliyə təqdim etmək müəyyən bir vaxt, müəyyən bir enerji gedir ona. Biz asan viza 2.0 deyilən bir konsepsiya işlənib hazırlanıbdır, hansı ki, tətbiq etmək istəyirik. Bununla bağlı artıq iş gedir. Bu nədən ibarətdir? Vətəndaş, bizim Azərbaycan ölkəsinin vətəndaş, hansı ölkəyə gedəcəksə, bu asan viza sistemi vasitəsilə həmin ölkənin səfirliyinə müraciət edir və yenə də səfirliyin tələb etdiyi sənədləri asan viza sistemi aidiyyatı informasiya sistemindən çəkərək səfirliyə təqdim edir. Yəni, mənim haqqım barəmdə, Mehdi Ülül barədə səfirlik hansı sənədləri tələb edirsə, asan bunlar həmin şəxs özü tək-tək toplamır. Tək-tək toplamır, asan bəli. Sistem tərəfindən deməli, çəkilərək həmin səfirliyə təqdim edilir. Səfirlik o sənədlərə baxaraq qərar qəbul edir. Əgər deməli, viza vermək istəyirsə, randevu təyin edir, müəyyən edir həmin portal vasitəsilə. Yəni, şəxsin, vətəndaşın e-mailinə bir məktub gedəcəkdir, filan tarixdə, filan saatda səfirlikdə olmaq lazımdır. Və o müsahibədən sonra artıq viza ya verilir, ya da viza verilməsindən imtina olunur. Yəni, vətəndaşlarımızın səfirliklərimizdə, Azərbaycanda olan səfirliklərdən viza alma prosesi son dərəcə bununla sadələşəcəkdir. Biz artıq 1-2 səfirliklə bununla bağlı danışıqlar aparmışıq, pilot olaraq tətbiq etməyə, Latviya və Mərakeş səfirliyi ilə. Amma gələcəkdə Azərbaycanda fəaliyyət göstərən və viza verən bütün səfirlik və konsulluqların bu sistemə deməli, inteqrasiyası üçün biz lazımi tədbirləri görəcəyik. Təşəkkür edirik hər birinizə, işinizdə uğurlar arzulayırıq. Əziz tamaşaçılar, bir daha xatırladıram studiyamızın qonaqları. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədr müavini Ülvi Mehdiyev, ABAD Publik Hüquqi Şəxsin direktoru Rüfət Elçiyev, Azinex Müşahidə Şurasının sədri Rauf Həsənov idi. Siz günün nəbzinə baxdınız. Sağ olun, salamat qalın.